Sıradakı görüntülərimiz isə Salyandan olacaq. Salyanda 20 yaşlı vətən müharibəsinin şəhidi Əfqan Axındovun xatirəsinə Abidə Bulaq kompleksinin açılışı olub. Açılışda rayon rəsmiləri, şəhidin ailə üzvləri, rayon ictimaiyyəti iştirak edib. Çıxış edənlər Əfqan Axındovun vətən müharibəsində çətin və şərəfli döyüş yolu keçərək qəhrəmancasına şəhidlik zirvəsinə yüksəldiyini vurğulayıblar. Bildirilib ki, Əfqan 2000-ci ildə Salyanda anadan olub, 8 yaşı olanda 48 yaşlı atası ağır xəstəlikdən dünyasını dəyişib, ailənin bütün ağırlığı anası Xoşgül xanımın üzərinə düşüb. Əfqan 2019-cu ildə Dənizçilik Kollecini bitirərkən bitirərək hərbi xidmətə yollanıb və Tərtərdə qulluq edib. Hərbi xidmətini başa vurmağa 63 gün qalmış isə müharibə başlayıb və Əfqan minlərlə igid oğullar kimi döyüşlərə atılıb, o müharibədən, odun alovunun içindən anasına, bacısına zəng vuraraq mənimlə fəxr edin, su qovşanının alınmasında iştirak etmişəm deyirmiş. Və çıxışlarda o da qeyd olunub ki, Əfqan hücum zamanı komandiri ilə birgə irəliyirdi. Düşmənin atdığı mərminin onların yanına düşməsi nəticəsində komandiri ilə birlikdə Əfqan da şəhid olub. Sonra abidənin açılışı olub, üzərinə çiçək dəstələri qoyulub. Abidə Əfqan Axundovun yaşadığı yaşayış massivinin bütün şəhidləri, 2-ci Qarabağ savaşının qəhrəmanları Coşqun Səfərov, Allahverdi Novruzov, İnqilab Qədirbəyli, Famil Cəmalzadə və Əlirza Rzayevin də barəliyefləri yer alıb. Əfqan həmişə uşaqlığından mənə deyirdi ki, ana, mən elə evlad olacam ki, sən həmişə mənə baxacaqsan, fəxr eləyəcəksən, həmişə mənim adım gələndə başı yüksəkdə tutacaqsan. Doğrudan da oğlum, mən bugün deyirəm, Əfqan həqiqətən də, Əfqan dediyi sözü tutdu. Tutdu Əfqan mənim üçün. Çünki mənim Əfqanımın adı harada gəlirsə, mən başımı istər-istəməz dik qaldırıram ki, Əfqan, təkcə mənim yox, Əfqan bütün Azərbaycanın qurur mənbəyidir, qurur yeridir. Qısaca onu deyə bilərəm ki, bu zəfər tarixində Əfqan kimi neçə-neçə oğullarımız şəhid oldu, öz qanları ilə tarix yazdılar. Və onu da qeyd edim ki, nə qədər ki Azərbaycan xalqı var, nə qədər ki Azərbaycan xalqı yaşayır, qəhrəmanlarımız, şəhidlərimiz heç vaxt unudulmayacaq. Bu zəfər tarixi, bu qanı bahasına yazılmış zəfər tarixi heç vaxt unudulmayacaq. Şəhidlərimiz ölməyəcək, vətənimiz bölünməyəcək.